Moskvada Azərbaycan-Rusiyadakı ticarət nümayəndəliyinin, Rusiya Ticarət və Sənaye Palatasının təşəbbüsü ilə maliyyə sektorunun, nəqliyyat və logistika, tibbi əczacılıq, eləcə də elektron ticarət sahəsindəki qarşılıqlı əlaqələrin müzakirə olunduğu Azərbaycan-Rusiya İqtisadi Diplomatiya və Tərəfdaşlıq Strategiyası adlı biznes forum keçirildi. Tədbirdə çıxış edən Rusiya Ticarət və Sənaye Palatasının vitse-prezidenti Maksim Fatiyev bildirdi ki, Rusiya ilə Azərbaycan arasındakı iqtisadi ticari əlaqələri tərəfdaşlıq və qarşılıqlı fayda əsaslarına söykənərək uğurla inkişaf edir. Azərbaycan-Rusiyadakı səfiri Polad Bülbüloğlu isə çıxışında ilk növbədə 30 ilə yaxın davam etmiş Dağlıq Qarabağ münaqişəsinin başa çatmasının region üçün xüsusi əhəmiyyətini vurguladı. Səfir Azərbaycan və Rusiya arasında mövcud olan əlaqələrin daim iki ölkə prezidentlərinin diqqət mərkəzində olduğunu da nəzərə çatdırdı. Biznes forumda çıxış edən Azərbaycan-Rusiyadakı ticarət nümayəndəsi Ruslan Əliyev isə təşkilat tərəfindən görülmüş işlər barədə məlumat verdi. Qeyd olundu ki, Made in Azerbaycan brendinin Azərbaycan ticarət evi vasitəsilə Rusiya bazarında tanıdılması uğurla davam etdirilir. Artıq paytaxt Moskvada və Rusiyanın digər regionlarında onlarla ticarət mərkəzi yaradılıb. Bu il bu pandemiya şəraitində ondan artıq onlayn konferanslar, forumlar, müzakirələr keçirilmişdi. Yəni iki tərəfin sahibkarlarının iştirakı ilə və bugün də bu forum formasında biznes klubunun 2020-ci il üzrə yekun iclası keçirilir və bugün ilin yekunları müzakirə olunacaq və növbəti il üçün planlar müzakirə olunacaq. Eyni zamanda bu iki tərəfli əlaqələrin inkişafına töhfə vermiş şirkətlərə xüsusi diplomlar da təqdim olunacaq. Forum çərçivəsində çıxış edən ekspertlər də bu cür platformaların iqtisadi əlaqələrin inkişaf etməsi üçün əhəmiyyətini bildirdilər. Azərbaycanla Rusiyanı ilkin olaraq strateji tərəfdaşlıq, mehriban qonşuluq, əməkdaşlıq, etibarlılıq birləşdirir. Bizim istəyimiz odur ki, bu barədə məlumat verək, forum çərçivəsində bundan danışaq. Rusiyadan olan investorların Azərbaycanda uğurlu fəaliyyətini, eləcə də azərbaycanlı iş adamlarının Rusiya Federasiyası ilə əməkdaşlığını qeyd etmək lazımdır. Ümumiyyətlə, bu əlaqələr hələ başlanğıc səviyyəsindədir. Bizim daha da inkişaf etməyə imkanlarımız var. Əlbəttə, bəzi ayrı-ayrılıqda, neft, qaz, energetika sahələrində ciddi inkişaf etmiş əlaqələrimiz var. Digər sahələrə gəlincə isə, mənim fikrimcə bu əlaqələr yeni formalaşır. Formalaşma isə müsbət xəttə inkişaf etməkdədir. Bu isə sevindirici haldır. Forumda pandemiyanın iqtisadiyyata vurduğu ziyan da gündəmə gətirildi. Bildirildi ki, 2020-ci ilin 9 ay ərzində Azərbaycan və Rusiya arasında ticarət dövriyyəsi 5% azalıb. Tədbirdə gələcəkdə ticarət dövriyyəsinin artırılması üçün perspektivlər də müzakirə olundu. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.